iyul ayının 8-də olan bürcləri sizlərə təqdim edirik. Qoç, bugün diqqəti öz üzərinizə yönəldəcəksiniz. Amma bu, heç də xoşa gələn hal olmayacaq. Ən pisi də odur ki, bugünkü büdrəmələriniz sizin üçün əziz olan şəxslərin diqqətini çəkəcək. Potensial partnyorlarla danışıqlar üçün də münasib gün deyil. Buğa, gün sizdə maraq oyadan istənilən işlə məşğul olmaq üçün əlverişlidir. Yaradıcılıqda uğur qazanmaq ehtimalı da var. Həyata orijinal baxışlarınızla ətrafdakıların diqqətini cəlb edəcəksiniz. Ailəli buğalar üçün məhsuldar gündür. Əkizlər, özünüzdən çox razısınız. Bir sıra problemləri həll edəcəksiniz. Mötəbər şəxslərlə ünsiyyət üçün münasib gündür. Romantik münasibətin əsasını qoyacaqsınız. Nikah bağlamaq üçün əlverişli gündür. Xərçəng, uğursuzluqlar sizin gözləmədiyiniz məkan və zamanda izhar olur. Buna baxmayaraq siz tez təslim olmursunuz və istədiyinizə nail olursunuz. Sadəcə ehtiyatlı olmağınız yetər. Şir, gələcəyinizə təsir edə biləcək biri ilə vacib məsələlərin müzakirəsi məsləhət deyil. Şərihli iş layihələrində problemlər çıxacaq. Yaxın ətrafınız da sizi anlamayacaq. Xoşbəxtlikdən yumor hissinizin olması və nikbinliyiniz istənilən situasiyadan çıxmaq üçün dadınıza yetəcək. Qız, bugün çox ciddi və vacib məsələlərin həllinə girişməyin. Yaxşı olar ki, əvvəl başladığınız işləri tamamlayasınız. İşgüzar danışıqlarda ehtiyatlı olun. Sizi təliyə salmaq ehtimalı var. Tərəzi, fantaziya tələb edən işlə məşğul olmaq üçün məhsuldar gündür. Nəzərə alın ki, bugünkü işgüzarlıq münasibətləri asanlıqla dostluq, məhəbbət donu geyinə bilər. Yaxın ətrafınızla münasibətlərə gəlincə, burada siz güzəştə getməyi sevmirsiniz. Əqrəb, ətrafdakılarla dil tapmaq asan olacaq. Aktual mövzuların müzakirəsi üçün bundan istifadə etmək olar. İntuisiyanız o qədər güclüdür ki, günün hadisələrinin hansı istiqamətdə inkişaf edəcəyindən xəbərdar olacaqsınız. Ox atan, yaxşı təəssürat yaratmağa can atdığınız görüşləri bugünə təyin edə bilərsiniz. Yaxşı olar ki, özünüzdə imiş dəyişikliyi edəsiniz. Bu bürcün nümayəndələri macera axtarışındadır və buna nail olacaqlar. Yaxşı imkana sahib olacaqsınız. Oğlaq, şəxsi həyatınızla bağlı həmçinin işdə tamamlanması lazım olan məsələlərə köklənin. Əhəmiyyətli qərarları sabaha buraxın. Olduqca nikbin, təsirlər altında və fürsətlərlə dolu bir gün yaşayacaqsınız. Bugünü dəyərləndirin. Dolça, sürətli hərəkət etmək bacarığınızla bir çox işlərinizi tamamlaya bilərsiniz. Bilmək istədiyiniz çoxdur. Bunu zamanın ixtiyarına buraxın. Həyata baxışınız nikbin olacaq. Bugün məsuliyyətli işlərdən qaçın. Balıqlar, gün pozitiv emosiyalarla zəngindir. Ehtimal ki, yaxınlarınızla bağlı xoş xəbər alacaqsınız. Ailə məişət problemlərinin öhdəsindən uğurla gələcəksiniz. Yüksək məbləğli pul yaxud da qiymətli hədiyə alacağınız da gözlənilir. Günün ikinci yarısını evdə keçirməyiniz məsləhətdir. Gündəlik bürclərlə tanış olmaq və bu tip videoların davamını istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.